Rusiya prezidenti Vladimir Putin NATO-ya üzv ölkələrlə təhlükəsizlik məsələlərinə dair danışıqlar aparmağa hazır olduqlarını bildirib. Kreml lideri Moskvada hərbiçilərlə görüşdə Avrasiyada qərəzsiz və sarsılmaz təhlükəsizlik sistemi yaratmaq planından danışıb. Biz cəbhədəki qoşunlarımızın təchizatını prioritet məsələyə çevirəcəyik. Təchizata müxtəlif tipli insansız hava aparatları, zirehli avtomobillər, yüksək dəqiqliyə malik silahlar və s. daxildir. Digər müasir high-tech silahlar üzərində də çalışmağa davam edəcəyi. Onlar indi kütləvi şəkildə istehsal olunur deyə Putin vurğulayıb. Qeyd edək ki, Putin daha əvvəl Şimali Koreya və Vietnamda səfərdə olub. Putin Koreyalı həmkarı Kim Chen In ilə iki ölkədən birinə qarşı təcavüz olarsa, qarşılıqlı yardıma dair razılaşma əldə edib. Kim Chen In Rusiyanın Ukraynanı işğalını tam şəkildə dəstəklədiyini bildirib. Amerika Birləşmiş Ştatları və Cənubi Koreya rəsmi Pxenyanı ərzaq qarşılığında Rusiyanı artilleriya ilə təmin etməkdə ittiham edir. Rusiya və Şimali Koreya ittihamları rədd edib.